Koronavirusla mübarizə tədbirləri çərçivəsində həm sosial məsafənin qorunması, həm qoruyucu vasitələrin, ən vacibi isə ailə maskalardan, həm də dezinfeksiya edici məhlullardan istifadə mühüm tədbirlər məzmununun bir hissəsidir. Bunu Real TV-ya açıqlamasında millət vəkili Müşfik Məmmədli deyib. O bildirib ki, koronavirus infeksiyasının yuxarı tənəffüs yollarını zədələdiyi və həmin tənəffüs yollarına keçərək inkişaf etmə ehtimalı nəzərə alaraq Maska istifadəsi çox mühümdür. Maskalardan istifadənin sadəcə istifadə metodu kimi olmasından başqa, həm də çox Mühüm bir məqam ondan ibarətdir ki, maskadan düzgün istifadə əhəmilidir. Maskadan düzgün istifadə dedikdə, yəni maskalar müəyyən bir zaman kəsmində, 1 və yaxud 2 saat ərzində öz effektiini qoruyur. Kütləvi toplaşma məkanlarında maskanın istifadəsini daha qısa zamanlı etmək lazımdır. Və mühüm məsələlərdən biri maskanın uzunmüddətli istifadəsi qoruyucu effektdən çox digər təhlükələrin yaranmasına gətirib çıxarır. Millət vəkili qeyd edib ki, maskadan uzunmüddətli istifadə zamanı yuxarı tənəffüs yollarının allergik agentlərlə kontaktda olmasının artması, o cümlədən qoruyucu barier effektinin aşağı düşməsi, eyni zamanda insanın öz ağız boşluğunda və tənəffüs yollarında hava sirqulyasiyasının kifayət qədər olmaması nəticəsində yoluxma ehtimalı yüksəlmiş olur. Bu baxımdan bizim bəzi insanlarımız yanlış olaraq bəzən maskadan bir maskadan bir neçə gün, hətta müəyyən istifadə edərək sonradan cibində müxtəlif əlində daşıyaraq yenidən təkrar istifadə etməsi halları müşahidə olunur. Bu isə dediyimiz kimi qoruyucu effektivliliyinin aşağı düşməsi ilə yanaşı, həmçinin də effektiv olmayan bir qoruma tədbiri kimi büruzə verir. Həmçinin də bir qoruma vasitəsi kimi təhlükə mənbəyinə çevrilir. Mişvik Məmmədlinin sözlərinə görə, xüsusən də nəm havalarda maskanın qoruyucu effektivliyinin aşağı düşməsi halları müşahidə olunur. Çünki maska nəmləndikcə barier funksiyası zəifləyir. Ən zəmanətdə asqırıb öskürdükdən sonra maskanın dəyişdirilməsi vacibdir.